İyun ayının 28-də Qazaqda Abraf İdman klubunda Tovuzun İlqa Taekwondo klubu və Qazaq Taekwondo klubların bircə təlim məktəblanışı keçirildi. İlk öncə şəhidlərin xatirəsi yad edildi, bayrağı salam verildi, daha sonra məşqlərə start verildi. Tədbirin keçirilməsinin əsas məqsədi Taekwondo idman növünün bölgələrdə inkişafının sürətlə getməsi, həmçinin idmançıların təcrübəyə, döyüş sənətinə daha da yiyələnməsidir. Alkışlayalım. Hop hop. Geçelim. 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 Geçelim.